Ay Allah, sana qurban olum, ay Allah. Nə olar biz kasıbları da qudurt, başına dönüm, qurban olum sana. Nə olar, qoy biz də yaxası qalstuklu, yekə qarınlı harınlamış varlılardan olaq, nə olar. Qoy bizə də həkim desin ki, pəhriz saxla, ginan axşam 6-dan sonra quzu əti yeməklə təzyiqin qalxır. Vallah çölə çıxıram, itin üzünə baxıram, adam xəcalət çəkir. İt də dilə gəlib ki, nə yetim, arada heç olmasa bir kilo ət al yeginə. Yazıq itlər kartof qabığı yalamaqdan hürə də bilmir. Mədələrində tikə qalıb, ay Allah, sana qurban olum. 60 qəpiklik avtobusda yol gedib gəlməkdən bezmişəm Allah, nə olar? Nə olar, 160 minlik Land Cruiser sürən varlılardan elə bizi, nə olar, biz də Skorusun yanına badamlı sirap kimi qazlı sular qoyaq gəzək, ay Allah, nə olar, qurban olum. Uzaqda deyil, eyvallah burada Azərbaycandayıq, özünün yaratdığın məmləkətdəyik, qurban olum. Nə olar, ay Allah, bizi yaddan çıxartma, sən Allah.